Sentyabrın 12-sində Azərbaycan Respublikasının Nazirlər Kabinetinin ölkədə tətbiq edilən karantin rejiminin qaydalarına dair qərarı imzalanıb. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən məlumat verilib. Qərarə əsasən 2020-ci il 14 sentyabr saat 6:00-dan etibarən Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti bərpa edilir. Sentyabrın 30-dakı digər ictimai nəqliyyat növləri kimi şənbə və bazar günləri metropolitenin sərnişin daşıma fəaliyyətinə fasilə verilir. Kiməliklərdə ictimai yaşayış obyektlərinin fəaliyyətinə icazə verilir. Sentyabrın 30-dakı ölkə üzrə xüsusi Məntene rejimi tətbiq edilmiş ərazidə aşağıdakı sahələrdə tətbiq olunan məhdudiyyətlər saxlanılır. Yük daşımaları istisna olmaqla ölkə ərazisində yerüstü və hava nəqliyyatı ilə giriş-çıxış, ölkənin şəhər və rayonlarına yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımaları, asan xidmət və dost mərkəzləri istisna olmaqla digər dövlət orqanlarında vətəndaşların yerində qrup və fərdi qaydada qəbulu. Digər dövlət orqanlarında vətəndaşların yerində qrup və fərdi qaydada qəbulu. Dəfn mərasimləri istisna olmaqla din ritual xidmətləri eləcə də mərasim zallarında, çadırlarda və digər Açıq məkanlarda yas mərasimlərinin təşkili və keçirilməsi. Bütün kütləvi tədbirlərin, o cümlədən mədəni idman tədbirlərinin keçirilməsi. Tədbirlərin təşkili üzrə xidmətlərin, o cümlədən bu sahədə müştərinin evində və ya digər məkanlarda ad günləri, toy, nişan və bu kimi mərasimlərin təşkili. İctimai yerlərdə, o cümlədən küçələrdə, bulvarlarda, parklarda və digər yerlərdə şəxslərin 10 nəfərdən artıq qruplarda cəmləşməsi. İstirahət və əyləncə məkanlarının, həmçinin uşaq əyləncə məkanlarının fəaliyyəti. Muzey və sərgizalları istisna olmaqla, digər mədəniyyət obyektlərinin eləcədir ki, teatrların, teatrların və idman zallarının fəaliyyəti, iri ticarət mərkəzlərinin nəzdindəki uşaq və digər əyləncə mərkəzlərinin, kinoteatrların və ictimai yaşayış məkanlarının fəaliyyəti, ictimai yaşayış obyektlərində qəlyan hava danlıqlarından istifadə, tibb müəssisələrində müalicə alan şəxslərin xəstə yaxınları tərəfindən ziyarəti, idman, sağlamlıq, bərpa üzrə xidmətlər, massaj və hamam xidmətlərinin göstərilməsi. Daha ətraflı oxuazın təqdim etdiyi növbəti materialda